Həmişə demişəm, yenə deyirəm, Tərtər faciəsi, Xocalı faciəsi ondan da betər müsibətdir. 200 mini də bəlkə də axtarsanız bu xalqa vurulmayan qara ləkə vurulubdur. Hansı oğullara, ən qeyrətli oğlanlara, dostu, yoldaşı, anası, bacısı, vətən yolda gözün qırpmadan ölümə gedən oğlanları siz bugünə qoydunuz. Erməni kim ola bilər? Erməni mənim qarşıma çıxa bilməz bir ana kimi. Bir dərə mənim qardaşım 20-30 erməni yığıldı qorxusundan qaçırdı. Qanla qorxan erməni dedi. Erməni kim idi bizim o cür oğlanlarımızı apara başına oynasa? Abi qeyrətlər, xainlər. Sən Hikmət Həsənov, ay alçaq, ay Zakir Həsənov, ay bu oyunu qurar alçaqlar, abi qeyrətlər, ay şərəfsizlər, şərəfli erməniyə satan oğraşlar, şərəfi Rusa satan oğraşlar. Siz bir ana qədər qeyrətiniz yoxdur, qeyrətsizlər. Mən buradan Erdoğan'a müraciət edirəm. Bu alçaqları yığışdırın bu qeyrətsizlər. Bütün xalq sizinləndir. İnanın bütün Azərbaycan xalqı, Erdoğan Türkiyə sizə görə biz yaşayırıq ki, nə vaxtsa sən də, ha vaxtsa bu qərarı verib bizim yanımızda olasınız. Erdoğan'a müraciət edirəm buradan. El ele verin bu devleti kurtarın. Bu halkı kurtarın.